Gündəlik istifadəyə yararlı 2 vebsayt. Azərselin təqdimatında TechTips rubrikasını izləyirsiniz. Nömrə 1. GWiki. Wikipediyadan məlumatlar götürərkən arada qalan hyperlinklər köçürülən məlumatları yararsız hala salır. Bir-bir onlarla bəlkə də yüzlərlə linki təmizləyib fontların rəngini dəyişmək çox vaxt aparır. Elə buna görə də gwiki.io saytı var. İstifadə etmək istədiyiniz Wikipedia səhifəsinin linkini saytda yerləşdirin və bütün yazıları sadə tekst formasında götürün. Nömrə 2. All Recipes. All Recipes içində minlərlə yemək resepti olan böyük bir portaldır. Burada dünyanın istənilən yerinə aid istənilən növ resepləri tapa bilərsiniz. All Recipes-dən istifadə üçün qeydiyyatdan keçməyiniz də mütləq deyil. Sayt sizin IP-nizi yadında saxlayır və siz hər dəfə sayta girdikdə daha əvvəl baxdığınız resepləri uyğun tövsiyələrlə qarşınıza çıxır. Əgər tövsiyələrdən razı qalmasaz, öz istəyinizə uyğun başlıqları tapıb, seçimlərinizə uyğun tövsiyələr görə bilərsiniz. Daha çox maraqlı tətbiqlərdən xəbər tutmaq üçün YouTube kanalımıza abunə olmağı, bizi Instagramda izləməyi və bu videonu bəyəndiyiniz halda dostlarınızla paylaşmağı unutmayın.